Xüsusi qayğıya ehtiyacı olan və sağlamlıq imkanları məhdud uşaqların da digər sağlam yaşlıları kimi təhsil almaq hüququ var. Odur ki, ölkədə həssas qrupun az yaşlı nümayəndələri orta təhsilə fərqli üsullarla cəlb edilir. Misal üçün, Gəncədə belə uşaqlar 45 saylı xüsusi məktəbdə oxuyurlar. Təhsil ocağının 301 şagirdi var ki, onlardan 123-ü məktəbdə təhsil alır. Bunlarda elə bir qavrama çətin olur. Biz bunlara, məsələn, hərfləri öyrətməkdə biraz çətinlik çəkirik. Məsələn, başqa məktəb birinci sinifi bir ilə keçib bitirirlər. Amma biz birinci sinifi həm birinci sinifdə, həm ikinci sinifdə keçirik bunlara. Bunlarda qavrama biraz zəif olur o bir məktəblərə baxanda. Amma belə biz artıq öyrəşmişik. Bizə elə bir çətinlik də yoxdur belə uşaqlarla işləməyin. Bu kimi problemlərlə bağlı siniflərdə yer sayı adi məktəblərdəkindən fərqlidir. Cəmi 10 şagirdlik. Ötən il 3 məzunu Gəncə Humanitar Kollecinə qəbul olan məktəbin 178 şagirdi isə evdə fərdi qaydada təhsil alır. Ev təhsilində isə artıq demək olar ki, yerimə məhdudluğu olan şagirdlər təhsil alırlar, amma valideynlər bəzən özlərinin rahatçılığı üçün bizdən ev təhsili tələb eləyirlər. Hər zaman valideynlərimizə də deyirəm ki, bu günləri sən uşaq körpəykən onun qayğısını çəkə bilirsən, lakin sabahları valideynin başına bir iş gələrsə, bu uşaqlar tək qalır. Məktəbdə təhsil alan uşaqlar cəmiyyətə daha asanlıqla inteqrasiya olurlar. Məktəbdə uşaqlara təhsillə yanaşı nəzakət davranış, alış-veriş, yol hərəkət qaydaları və s. kimi məişət məsələləri xüsusilə öyrədilir. Göygöl rayonunun Üçtəpə kəndində yaşayan 5-ci sinif şagirdi Şəhla Məmmədovanın səhhətində problem olmasına baxmayaraq, onun dərs yükü elə məktəbdəki kimidir. Ümumilikdə isə bu kateqoriyadan olan uşaqlara keçilən dərs proqramları bir-birindən fərqlənir. Bir var məktəbdə 45 dəqiqə ərzində 20 uşaqla məşğul olmaq, bir var 45 dəqiqə ərzində bir uşaqla məşğul olmaq. Bu daha effektli, elə bir ki, bir şagird üçün. Düzdür, o uşaqların özünün də xəstəliklərində müəyyən bir fərqlilik var. Yəni, uşağın əgər ağır formada olan uşaq varsa, onu təbii ki, bu birisilərdən fərqləndirmək üçün biraz yükləməmək az lazımdır. Amma bir balaca ki, görürsün ki, normal, o uşağı təbii ki, o birisilərlə bərabər dərs keçirməlidir. Həftədə cəmi 10-12 saat, 12 saat daha doğrusu, həmin fənlər, ayrı-ayrı fənlərin tədris olunur həmin şagirdlərə. Ən başlıcası, əgər şagird yaşı ötmüşsə müəyyən dərəcədə, yenə də hərflərdən, yəni ibtidai siniflərdən onlar təhsilə cəlb olunurlar. Bizim rayonda bu cür təhsilə cəlb olunan haradasa bir 90 nəfərdən artıq şagird bu təhsilə cəlb olunmuşdur. Biz özümüz bəzən nəzarət məqsədi ilə birbaşa həmin kənddə ya şəhərdə həmin evlərə zəng eləyib, o müəllimin həmin evə, həmin şagirdə dərs deyib deməsi ilə özümüz maraqlanırıq. Ölkədə fiziki məhdudiyyətli uşaqların cəmiyyətə inteqrasiyasına hesablanmış inklüziv təhsil metodu da mövcuddur. Burada isə söhbət həssas təbəqənin adi məktəblərdə digər şagirdlərlə birgə təhsil almasından gedir.